polis bölmesinde döyürler, incidirler, saatlerle, günlerle aç saxlayırlar. Kanalımıza müraciət edən Ağsu rayon sakini Münqvil Qəmbərov bildirir ki, Ağsu rayonunun bir neçə kəndində polis özbaşınalığı hökm sürür. O deyir ki, bir neçə polis əməkdaşı öz vəzifəsindən sui-istifadə etməklə insanlara qarşı zorakılıq tətbiq edir. Münqvil bəy deyir ki, bir sıra kənd sakinləri həmin polis əməkdaşlarının qorxduqları üçün aidiyyatı orqanlara şikayət edə bilmirlər. Abasxanlı kəndi, Cəlayır kəndi və Kəndoba kəndində çox vəziyyət acınacaqlıdır. Konkret desək, Ağsuda bir neçə dələduz polis tərəfindən bu kənd cəmaatına, Kəndoba, Cəlayır Abasxanlı cəmaatına divan tuturlar. Belə desək, soyqırım edirlər də konkret. Qanunsuz qaydalar tətbiq edərək pandemiya dövründə cəmaata aparıb cərmələyirlər. Heç bir çək vermədən qanunlu şəkildə maskanın cərməsi 100 manat olduğu halda kimlə nə qədər bacardıqları qədər alırlar. 300 manat, 400 manat, 500 manat alırlar və incidirlər. Saatlarla polis şöbəsində ac susuz saxlayırlar. Mənə kənd cəmaatının danışdı bəzilərinə olan deyilənlər və məlumata görə Çingiz və qardaşları Cəlayır kəndindən qanunsuz aparıblar bunlar polis bölməsinə və döyülüblər polis bölməsinə gedəndə 400 manat əlbəli alıblar, 460 manat və 3 nəfərə hərəsinə 100 manatdan cərmə yazıblar. Bu işləri görən polislər konkret olaraq Ağsu rayonunda bir neçə adlardır. Bu Vüsal Hüseynov, Rəhim Əhmədov, Anar Həmidov, Zöhrab Əliyev və bir ikisi də var ki, onların adları mən qeyd eləyə bilmədim. Bunlar insanlara şər atırlar, böhtan atırlar, qanunsuz olaraq aparırlar, susuz, ac, bölmədə saxlayırlar. Mən elə başa düşdüm ki, bunların özbaşınalıqları və bu kəndlərə bu cür hərəkət törətmələri ondan irəli gəlir ki, bunlar bu kənddə olan cəmaata qazanc mənbəyi kimi baxırlar, yem yeri kimi baxırlar və bəzilərin polis bölməsində döyürlər, incidirlər, saatlarla, günlərlə ac saxlayırlar. Bu nə beynəlxalq hüquqa uyğun gəlir, nə Azərbaycan konstitusiyasına uyğundur. Bu konkret olaraq soyqırımdır, bu insanlara qarşı törədilən bir cinayətdir. Hətta bu dünyada ən qatı cinayətkara qarşı bu tətbiq eləmirlər. Ac, susuz, saatlarla, sutqalarla, günlərlə saxlayıb insanları incidirlər. Eyni zamanda bu nə bizim milli mənəvi dəyərlərimizə uyğun gəlir, nə dinimizə uyğun gəlir. Eyni zamanda bu nə kişiliyə uyğun gəlir ki, bunlar bu hərəkətləri eləyirlər. Fakt olaraq, Əhmədov Rəhim tərəfindən Sabohi Vaqif oğlu, Nəsirov Sabohi Vaqif oğlu, döylərək xəsarət almış polis bölməsində və Bakıda xəstəxanaların birində yerləşdirilmişdir. Onun atası dəfələrlə Daxili İşlər Nazirliyinə müraciət edib, faktlar var ortalıqda və o insan xəsarət alıb bölmədə, şöbədə, Əhmədov Rəhim tərəfindən bir neçə polislə. Bu Zöhrab, Əliyev Zöhrab, xüsusən bizim o qonşu kənd, Kəndobeyna münasibətlərimiz yaxşı olduğu halda gedir ora qeyri-etik hərəkətlər eləyir, nə polisə yaraşan, nə kişiliyə yaraşan, nə insanlığa yaraşan hərəkətlər eləyir. Və o insan, Kəndoba kəndin cəmaatı bizi ilə həm qovumluğu var, eyni zamanda yaxşı münasibətləri var. Biz onlarla yəni xoş münasibətliyik. Onlar da dəfələrlə narazılıq eləyirlər ki, bu nədir bu polis, gəlir bizim kəndimizə də, onların da kəndində polis işləyən var. O bu cür qanunsuzluqlar eləmir şəxsən bizim kəndə gələndə. Mən adlarını çəkmirəm. Bizim kəndimizə başqa bir polis var, Ağsu idarəsində işləyir. O da beləsinə hərəkətlər eləmir. Ümumiyyətlə, bu kəndin cəmaatı, Kəndobadır, Cəlayır Davasxan, bütövlükdə polislə narazılıqları yoxdur. Bu 4-5 polislə narazılıqlar. Bizim orada normal ağlı başında səliqəli işləyən polislərimiz var. O Kəndobadan dedim, adını çəkmirəm indi. O bizim öz kəndimizdən var. Uzun müddət Ağsu rayonunda yaşayır. Səliqəli bir insandır, polis kimi özünə hörmət. Bəzən də bunlar deyir ki, biz yaxşı eləyirik, belə eləyirik, əlimizin içindən gəlir.
Deyərdim ki, insanlar da bunlardan, bəzi insanlar bunlardan qorxurlar, çəkinirlər, bunların bu hərəkətlərinə görə. Elə insan, tutalım o vilayət ki var, mübahisə ondan intervyu götürəndə, o qaçıb. Amma etiraf edir ki, mənə zülm eləyiblər, məni tezdəndən axşama qədər ad-susuz saxlayıblar. Yalnız mən qorxuram. Biz ona sual verəndə səni kimlər eləyib, bəs bu barədə araşdırmalar gedəcək, biz danışacaq. O dedi, siz nə bağda danışasınız? Elə təsəvvür elədi ki, Anar Həmidov Azərbaycanın bir rayonunda polis şöbəsində serjant işləmir, şəxsən o Azərbaycanın yiyəsidir. Bunlar kənddə öz başınalıq, hərc-mərclik, kimi çatdı döyürlər, kimə çatdı cumurlar. Belə çıxır ki, bunların hərəkətləri... Ki, əgər qanun çərçivəsində görülməsə, bəyən bu Azərbaycan bizim ölkə cəngəllik qanunlarına idarə olunur. Onda belə çıxır ki, Calar kəndindən, Kəndoba kəndindən, Abasxanlı kəndindən qolu güclər bir 30-40 nəfər yığılsın, geçsin polis idarəsində müharibə elan etsin. Hərə bir lapatqa, baltat, yava götürsün müharibəsin. Bəyən bu biz harada yaşayırıq? Suriyədə yaşayırıq. Hansı Afrikanın bir ucqar kəndində yaşayır. Bu hüquqi dövlətdir. Burada qada var, qanun var. Bu əmələ gəlmir axı bu işlər. Xüsusən bu Fısal Hüseynov, baş təhqiqatçı, apardığı son cinayət işi ilə bağlı böyük nöqsanlara yol verib, cinayətkarın cinayətin gizlənələrə, xüsusən gedib cinayətkarla Əhmədov Salaməddinlə gözəl axsuda 200 qram araq içib və Əhmədov Rəhimin iştirakı ilə gəlib cinayətkarın cinayətin gizlədib, o hadisədə ki, həddaşma olub, xulqanlıq olub, insanlara qarşı cinayət olunub. Belə nəticəyə gəlirsən ki, bu öz savadı ilə gedib hüquqşünas olmayıb, polis olmayıb. Bu, belə nəticəyə gəlmək olur ki, bu dananı qoyunu satıb gəlib polis olub. Müqbil bəy deyir ki, rayon icra hakimiyyəti də bu problemdən xəbərdardır. Onun sözlərinə görə kənd sakinləri Daxili İşlər Naziri Vilayət Eyvazovun söz gedən kəndlərə səfər etməsini xahiş edirlər. Polis idarəsini dəqiq bilmirəm məndə olan məlumata görə, amma icra başçısı bu prosesi, bu olan hadisələri nəzarətə götürüb, eyni zamanda bu barədə Axanov, deməli Zeynalov Mikail, Axan oğlunun dediklərinə görə icra başçısı bunu konkret öz nəzarətinə götürüb, bilir bunların öz başınalıqlarını və bu barədə onda olan məlumata görə iş görür. Heç bir problemi yoxdur deyir, icra başçısı bu barədə işlər görür. Eyni zamanda məhkəmədə narazılıq yoxdur, soruşduq. Onlar da bunu nəzarətə götürüblər, bilirlər bu cinayətkarları ki, öz başınalıqları. Və prokuraturadan da müəyyən qədər deyəsən bilirlər bu isə, polis idarəsində olan məlumat yoxdur bizdə, demək olar ki, onlar indi nə işlər görür, nə proseslər görür. Daxili İşlər Nazirliyindən kimsə kəndə gəlsin, ya Kəndoba kəndinə, ya Axsu rayonuna, ya Cəlar kəndinə, gəlsin nümayəndə, yerində insanları dinləsin və insanların problemi nədir və niyə görə bu insanları bu soyqurumla üzləşiblər? Kimdir axı bu Anar Hümmətov? Kimdir bu Zöhrab Əliyev? Rəhim Əhmədov? Vüsal Hüseynov. Məsələ ilə bağlı video materialda adı keçən bütün tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.